Niçin arkadaşlar geldik burada? Kim var sizin damlardan rızası getirin? Saat 11'den biz buradayız, rızası yok. 11'den bak, ben gelmişim, buraya girmişim. 5 dakikada idare heyetin köhne binasına gitmişim. Siz kimler iştirak edin? İclas hanı, iclasın sekreteri hanı, iclasın deyək ki, katibi, sədri, iştirak edilen şəxslərin siyasi hanı. İclasa qədər rəylər yazılmalı. Mənə göndərmişsiniz şey, müşahidə şurasının imzasıyla bugün iclas keçirilir saat 11-də. Saat 11-də zəhmət olmaz, balansı, hesabatın təsdiq, balansı mənə bir təqdim edilir. Təftiş komissiyasının rəyini verin mənə. Mən gəlmişəm məlumat almağa. Kalpoz qutardı, kalpoz indiyə qədər nə eləmişsiniz? O qutardı, o qutardı. Bax, indi təkrar edirəm. Burada hüquq verici sənədlərin saxtalaşdırılması baş verir. Bax, bu iclası belə aparma. Hər il belə aparılır. Nə səhmdarların reyestr aparılır, nə iclasda iştirak edilənin səsləri toplanır. Bilinir ki, neçə nəfər iştirak edilir, nədir iştirak edilir. Və bütün bunların hamısı indiyə qədər saxtalaşdırılır. İndi də baş prokurorluqda cinayət işi açılır. Mənim ərizəm əsasında. Ki bu hüquq verici sənədlərin saxtalaşdırılması baş verir burada. Və burada görüb iki nəfərin sumkası var, xanımlar hansı ki, bizi görən saat çıxdılar, qaçdılar bu tərəfə. Yəni ki, biri mühasibdir, biri də başqası. Biri arendatçıdır. Yox, icarədarın burada iclasda 10 yığılacaqda iştirak edilmək hüququ yoxdur. İcarədar yoxdur, səhmdardır, kaşdır. Hə, kaşdır. Gəlsinlər bura, iclası kim aparıb, hansı iclasa gələnə qədər siyahını hamısı təqdim olunmalıdır ki, bax, bu reyestrə uyğun. Kimlər var, kimlər iştirak edilir, onun səsləri toplanmalıdır ki, kvorum varmı, kvorum iclası keçirməklə bağlı kvorum olanda səs verməyə gələndə. Kvorum 63% yesidir, kvorum olur. Hə, gəlin bura, gəlin xanım. İclasın protokolu olmalıdır. Siz indiyə qədər nə eləmişsiniz, qanunsuzluqlar eləmişsiniz və hüquq verici sənədlərin saxtalaşdırılmasında iştirak edilən şəxslərin hamısını baş prokurorluq müəyyən edəcək, mənim ərizəm əsasında. Bugün də gəlmişəm ki, müəyyən edilək görək buradakı iclaslarda kim bu protokolları saxtalaşdırır, kimi təyin edilir, İdarə Heyətinin sədri, üzvü, müşahidə şurasının təftiş komissiyası. İndi mənə rəyi verin ki, keçən il ki, kifayət hanım, sizsiz də yəqin, baş mühasib budur da, mən siz yadınıza deyil. Siz mənə verin təftiş komissiyasının rəyini, adüt rəyini ki, siz çağırmışsınız ki, məni dəvət edəmizin, daha doğrusu vilayət Bağırovun imzasını. Mən o müşahidə şurasının sədərini və üzvlərini görmək istəyirəm. Rəyə görüb baxmaq istəyirəm ki, hesabatın təsdiqi bu yığıncağın qərarında bu yığıncaq keçirilməmiş. Səs verimi olmamış. Rəyi təqdim edirlər ki, bizim bu qədər gəlirimiz var və bunu təsdiq edilən təftiş komissiyası. Və sizi alət olaraq hamınız istifadə edilir Ədalət Bağırov və sizə yanlış məlumatlar verir ki, mən hər şeyi təsdiq edilə bilərəm. Və elə protokollar tərtib olunur və onlar da indi baş prokurorluqda cinayət tərkibində kimlər iştirak edibsə, bu sənədlərə hansılar imza atıbsa, hansının məsuliyyəti var. Mən gəlmişdim onu sizə çatdırmağa ki, bax, saxtakarlıqla iştirak edirsinizsə, əgər bu iclas aparılırsa, qanunla aparılmalıdır, səs çoxluğu olar, toplanlar. Siz hesablamışsınızmı neçə nəfər burada səhəmdən gəlib, nə qədər səsləri var? Və müşahidə şurasının üzvləri, idarə heyətinin üzvləri, təftiş komissiyanın üzvləri, hamısı 2-də 3 səs çoxluğunla təsdiq olunmalı. Təki 60% ilə yox, 2-də 3 səs çoxluğuna. Yəni, mən və Ədalət Bağırov qərarlaşıb kimsə Əhməd Başayev, mənə fərqi yoxdur, mənim qohumum deyil, şeyim deyil, düzgün işləsin. Bizim tələbələrimiz düzgün işləməkdəndir. Ədalət Bağırov tək başına gedir icarədən pul almamalıdır. Ədalət Bağırov idarə heyətinin səlahiyyətlərini, müşahidə şurasının səlahiyyətlərini mühəndisəməməlidir. Bunun hamısı cinayətdir. O qəlikə Gələbəydə kətdən çıxıb qanunları bilmir, indi ora-bura, ancaq siz ki bilirsiniz, məsuliyyəti siz daşıyırsınız. Ona görə səhmdarlar kimlər varsa gəlisin, Ədalət Bağırovda, iclasınızı, mənə rəyinizi verin. Görün, nə bölüşdürürsünüz, bax, burada yazmışsınız. 2021 yekuna dair hesabat və balans hesabatını təsdiq edin.
Bu hesabat en azı bir yarım saat, bir saat müzakirə olunmalı. Rəyi mənə göstərin. Bu bir nəfərin dələsinin malı deyil. Mən sizin üçün danışıram. İstənilən adam bak, Rahib Novruzov yanınızdadır da. Burada işləyin içəyir sizin sədriniz olur ki, kağıt üzərində. Elmar Musayev dönem mənə zəng edir, gəlib üzr istəyir ki, neçə illər mən haqsızlığı elədim, uğuru elədim Ədalət Bağırovun imzasıyla, o elədiyimdən. Ancaq mən cavab deyəm, mən bağışla məni. Bu Əhməd Başayev, əmin olun ki, 3 aya, 2 aya gələcək məndən üzr istəyir. Bu Əhməd Başayevdir, törətdiklərinə görə, yəni alət olduğuna görə, ha, o adam, əgər sən idarə heyətini sədrisənsə, bax, nə o, nə mən sənin işinə qarışmamalı. Sən bunları bilirsən, yox. Peçatın möhürü hanı, Əhməd Başayev? Peçat möhür haradadır? Göstər mənə. Yox, yox, mən bu saat, bu gün səndən göstərməyini istəyirəm. Bu deyil də. Göstər, görür. İcarəçilərlə bir-bir gedəcəksən. Bu sabahdan Şahid Abdullayev, mənim burada rəsmi nümayəndəm olaraq oturacaq. Ədalət Bağırov hansı stolda oturursa onun yanında oturacaq. Hara gelirsə ondan gedəcək. Sən ona da o birisinə də eyni məsafədən baxmalısın. Mən bilmirəm, hələ ki, sənin müəyyən olunana qədər cinayət tərkibinə qədərdir hər kəs. Və bu işlərdə kimlər iştirak edir? Bu iclası çağıran adam, imzal yerini alıb, hesabat verməliydi. Mən bu hesabatı kimdən tələb edirəm? Bəyəm, Kifayət xanım, Xədicə xanım, yadınıza gəlmir, rəhmətli aydınla. Birinci mən bura səhmdar gələndə 2005-ci ildə. Yadınıza gəlmir, mən sizi topladım, dedim ki, düzgün işləyin, qanun işləyin. Hamıza bunu demədim. Bir müddət onlar uğurlu illər, üstünlər basmaram, mən gəlbərim, mən həyası deyiləm, deyən adamla onun səviyyəsində düşən adam deyiləm. Ancaq qanun var, qayda var. Dədəsinin mülkü deyil ki, mənim də 30% dövlətin hərracından almışam onu. İndiyə qədər bir dividend kimə verir, sizə 300-500 manata işlədir, zözəl təhqir edilirlər. Mən olan yerdə o təhqir edilər bilməz. Mən olan yerdə kimisə açalardır mən, seç kəs. Mən qanunu tələb edirəm, siz də qanunla işləyir. İndi zəlzələdən bəlbəzdən sizi qoyurlar, deyirlər uşağınızı xədir. Sizin, bax, gözü çıxan qardaşlar göz qabağında. İndiyə qədər Elmar Musayev nə edirdi? Oğurluqdan, doğurluqdan getdi, ev tikdi, nə edirdi? İndi o birisi də o da dikir. Bütün hamısını qusacaqlar. Bu illər ərzində, aylar ərzində nə qədər ziyan vurubsa, təbii ki, o hesablanılacaq, ondan tələb olunacaq. Ədalət Bağırov cinayətkardır. Və siz də onun şərikisiniz, qorxaqlıqdan nədən bilmirəm. Bax, Üzeyir, mən yenə təkrar edirəm sənə. İndi sən idarə heyətinin sədrisən də, güya. Sən bugün təsdiq ediliklərin? Bugün təsdiq ediliklərin? Yox. Nə vaxt təsdiq ediliklərin? 2019-un sentyabr ayının 22-si. Hə, hər ildə sən hesabat verirsən idarə heyətinin sədri kimi. Düzdür mü? Bugündən sonra, bugündən sonra qanunla işləyəcəksən. Mən sənə deyirəm ki, sənin, bax, o icarəçilərdir, fikri müqavilə yazırsınız, nə edirsiniz, sabah buna da audit gələcək, müstəqil audit göndərirəm. Gəlib yoxlayacaq, indiyə qədər əsas məsələlər kimə verilib, nə cür satılıb, kimin imzasından gedir, hamısı çıxarılacaq. O tülkü sifətində olan adam qaçırsa, gəlirsə, mənə atırsa, qardaşınla, bacısı oğlunla, kimlə o öz söhbətdir. Bir-birinə nə edirlərsə, düşman olurlarsa olsunlar, bu haramzadır, haramdır. Şəriklik mədəniyyəti var. Şərikliyin də qanunla var. Onlar, mən sənə qanunu izah edirlərdir. Üç nəfər idarə heyət və özü seçilir. Onlar da ikimizin razılığından, o 66% olmalıdır ki, tək başına səni seçsin. Başa düşdün mü? O, 60%-dən seçməyə ehtiyar yoxdur. 60%-dən o səs verə bilər ki, dividendləri, gəlirimizi filan yerə yönəldək. Yəni, burada bina tikək. Və yaxud başqa maşınalar. Mən onunla razılaşmasam, o səs çoxluğundan onu qəbul edə bilər. Bir də onun üçün, heç olmasa sədri olduğunu müəssisənin, səhmdar cəmiyyətin nizamnaməsini oxu heç olmasa da. Hə, oxumusam. Bəs bunların hamısını sən demirsən ki, bax, bu iclası saxtalaşdırırsan, protokollarını saxtalaşdırırsan, bunun məsuliyyəti var axı. Sabah səndən soruşanda sən fikirləşmə ki, deyəcəksən ki, baxmayaraq ki, mən sənəddəyəm, faktiki o idarə edir, o məsuliyyətdən azad ediləndir. Bax, mən səni buna görə gəlmişəm gedəcəm ki, bax, məsuliyyətdən azad edilmir. Yəni, sənə 100 manat verir, 1000 manat verir, nə verir, nə edir, onu bilmirəm.
O hiç mənim vacib deyil. Mənim sənət tövsiyem oldu ki, qanunla işte. Ben indi ki, mənim sənətlerim indi kim iclasın? Kifayət xanım, Xadicə xanım, siz idiniz de iclasın güya aparan, həmişə siz imza atırsınız da. Elədir mi? Mən səhəmdarım gəlmişəm, iştirak eləmişəm, yəni ki. Yox, yəni ki, nə edirsən? Yəni işləndirəm, yəni ki, gəlmişəm, iştirak eləyirəm. Bax, qanunu izah edirəm də. İclasa gələnlərin hamısı bax, reyestr var. Qarq, onu yoxlamışsın, neçə nəfər gəlir, hansılar gəlir, neçə nəfər var. Yoxlamışsın, iclasa ancaq imza atırsın. İclasın protokolu var, o da hüquq verici sənədlərin saxtalaşdırılmasıdır. Bu cinayətdir, başa düşürsünüz mü? Bir nəfərin cinayəti yox, o sizi təhrik edib. Və siz boynunuzu almırsınız indi. Ancaq mənim yox, müstəntiqin qabağında oturan daha. Və sizə də bunu deyəndə sən onu da ağlayacaqsan, deyəcəksən. Deyəcəksən, mənim günahım yoxdur. Mən məcburam, mən yetim adamam, filanam. Sən də həmçin onu deyəcəksən. Yox, mən deyəndə öyrəm, deyə öyrəm. Mən bütün hamısını birbirlərə götürmüşəm. Şimdi oğlum, mən sən Azərbaycan dilində izah edirəm, nizamnaməyə uyğun olaraq. Mənim ixtiyarım olmadı, mənim, onun. Tək başına səni idarə heyətinin sədri qoymaq ixtiyarı yox. Sən bunu başa düşürsən, ya düşürsən? Siz gəlməmişsiniz, neyin mi? Nə gəlməmişsən? Keçən dəfə görürəm. Keçən dəfə görürəm. Mən birinci dəfə sizi görürəm. Sən nə qədər... Sən köhnə videoda mənim nümayəndəm gəlib. Mənim nümayəndə başqa şey. Hə, öyə elə deyil. Sizi bilmən birinci dəfə deyirəm sizə. Sizə deyirəm ki, sən idarə heyətinin sədri olaraq, o səni çıxarda bilməz. Bax, mənsiz ha. Dəyişdirə bilməz. Mən bu sözləri Elvar Musayevə gəlib demişdim. Rahibə gəlib demişdim. Gəldi axırda itiraf elədi, videoları da var hamısını. Ki, mən səhv eləmişəm, oğlum burada işləyirdi, özüm burada işləyirdi, məcbur oğlum bunları deyirdi. Bunları deyirdi. Ancaq geriyə yolu yox. Başa düşdün mü? Hə, bax, hörmətli baş prokuror. Bax, mən müraciət edirəm və sizlə görüşümdə də Şəmkirdə. Və baş prokurorluqda görüşdə də bu sənədləri, keçmiş sənədləri də, sübutları da sizə təqdim edilərdir. Və indi sizin göstərişinizlə cinayət işi başlanılmalıdır. Mən də növbəti iclas bugünə düşdüyünə görə gəlib burada baxmışam, görmüşəm cinayətdə iştirak edilən şəxslər kimlərdir. Yəni həmişə, hər il eyni şəxslər protokolları saxtalaşdırırlar, hüquq verici sənədləri saxtalaşdırırlar və bu mənimsəmələrə yol açır. Adam əsas olmadan, mənim icazəm olmadan, bizim ümumi yığıncağın qərarı olmadan istənilən şəxsi, kətdə yaşayan qohumunu, nə bilim, başqa bir yerdən adamı götürür. Müşahidə Şurasının sədri, Müşahidə Şurasının üzvləri rübdə bir dəfə yığıncaq keçirməlidir, idarə heyətinin hesabatını dinləməlidir və bunun haqqında səhmdarlara izah verməlidir. Və iclasını da keçirmə ümumi yığınca müəssisənin, yəni səhmdar cəmiyyətinin ali orqanı. Və ümumi yığıncaqda iştirak edilən səhmdarlar hamısı nizamnaməyə uyğun olaraq və burada rəylə, təftiş komissiyasının rəylə tanış olmalılar, hesabatı baxmalılar və səs verməyə gələndə hansı üzvlər, müşahidə şurasının üzvləri, idarə heyətinin üzvləri və təftiş komissiyası 2-də 3 səs çoxluğundan səs verilməlidir. Və bu adam illər boyu bunu, bu sənədləri saxtalaşdırır, kimisə təyin edir və biz də deyək ki, bu adamları nə qədər marifçiliklə də yolu başa salsa, görünür ki, nəyəsə müqabilində gəl və nədənsə o icarəçilərdən uğurlanan vəsaitlərin hesabına Ədalət Bağır onları razı salır. Bunlar da bu cinayətin şərikdirlər. Və təbii ki, bu cinayətlər araşdırılacaq. Ədalət Bağırov sizi kölə kimi işlədir, bilmirəm nəyə məqsəddir. Kölə kimi işlədir. İndi, bugündən sonra, mən indi, bax bu deyir Üzeyir bəy də. Üzeyir bəy deyir ki, mən buranın 2019-cu ildə sədriyəm. Sənin otağın haradır? Bura. Orada, ha? Burada kim oturur? Burada yuxarıda. Sən necə müdürsən ki, buğaltır, burada oturur, sən orada oturursun. Biz mələ seçmişik, yox, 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 söhbət ondan gedir. Onun rahib oturumunda, eyni şey. Eyni şey, rahib orada oturur. Orada rahib orada oturur, mələ gedir. Rahib səndən sonra da mən oturmuşam orada. Mən orada 3 ildir, rahib işləyib 10. Bax, rahib 10 ildə o uğurluqlara şərik olub. Yeni təkrar edin, bax, şərik olub, yəni sizdən üzr istəyib, buna da
Başkasının təsiri altında o işi görmək çox ədəbiyyat dilində də bu köləni kölə kölə eşək demək. Yox yox eşək. Mən sənə eşək. Xəyirləşirəm danışırıq. Bu da fikir veririk. Sən köləsən. Mən kölə ədalətli köləsən. Əli yaxşı. İndi siz belə düşünürsünüz. Siz gəlsin. Yəni mən siz gəlsiniz bura. Yəni siz kölə. Yox yox. Mən nə dedim? Mən nə sözdüm? Mən sənə dedim ki sən kölə sorma, sən qanunlu işlə. Qanunlu işlə. Kölesi kimi bir şey. Kənddən gəlir, heç nə bilmir. Mən bunu elə şeyə rahat deyildim. Sən sədrdə mən də buranın işdə sədrdə kimi nə seçmir. Sən kimsən? Hamı seçir. Yığılıb iclasda seçilir, hamısı da. Adı familiyadır. Hüseynov, Kazım Orucu. Sən kimsən? Sən səhmdarsan. Sən çıxıram kölə zəhmət olmasın. Nə çıxıram ki? Sən çıx kölə. Bu səhmdarlardan söz. Təqdir etsə ona görə. Yox, yox, sən çıx kölə. Sən çıx kölə. Sən səhmdar. Mən əsasın cizəsi kartı. Ay, cizəsi kartı. Kartı ben ne çıkmam ya? Kartı ben çıkartmam ya? Zorla, kartı ben ne çıkmam ya? Kartı olmuşsan yaxşı, adam familiyan nədir? Dedim de, Hüseynov, Kazım Orucoğlu. Hüseynov. Ama xayiş edilmem, hiç kim təhqir edilmem. Şazı? Təhqir edilmem. Təhqir edilmem, ben Orucoğlu. Kentten gelip, kentten gelip, kentten gelip, kentten gelip, kentten gelip, kentten gelip, kentten Mən Ədalət Bağırov təhqir edirəm. Ədalət Bağırov oğludur, yaramazdır. Ona qanun var, qanuna hörmət eləmək lazım. Tamam. Qanun. Kazım oğlu, sən bugün iclasdan olmuşsan, sən vəzifə nədir indi burada? Mühafizəçi. Mühafizəçi. Mühafizəçi deyil. Mühafizəçi, yox, yox. İndi bir soru var. Kimdir? Nədir? Nəyin işi? Təhriki təhrikəçi üzrə mühəndisəm. Mühəndissən? Hətta. Mühəndis təhriki təhrikəsidir. Sən burada bugün iclasın nəyə olmuşsun ki? Katibiyəm. Katib olmuşsun. Bəli, tamam. Sədir kim? Amma siz gecikibsiniz, neçə adam gəlir? Yox, Sən mühafizəçisən, səhmdar deyilsən. İndi mən düz danışıqdan çölə çıxmalı ya. Yox, yox, öyle deyilsin. Evet. Nə qədər istəsən danış, mən sənə deyirəm. Yox, artıq danışan yox, o şey deyil. Sən katibsənsə, apardığın iclasın, bax mən gəlmişəm, sənə tələb edirəm. Sıraz iclas. Yox, yox, eminə yazılır. Sıraz yazılır. Həmişə yazılır. İclasda iştirak edilir. Dararamam mən də, mən deyim. Yox, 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 verirsin. Sən hər bu sənədləri mənə təqdim edilməlisən. Sən iclasın... Katib olmuşsun. Mən bura qalıyorum. Sən abi, sən iclası gönderdim. Başka, sən iclası sən idarə heyətinin şəhəri olaraq iclası apara bilməzsin. Bu da qanun pozuntusudur. Sən də Əhməd Paşayev. Üzeyir kəndə bu Üzeyir bildi. Qubar ağanın Ərmək kəndi. Sən sədr olmuşsan. Qubar ağanın Ərmək kəndi. 1952 ili. Çəndir ağanın 9-u anada. Burada var da sən Əhməd Paşayev. O tapılar. Əhməd Paşayev. Üzeyir Səmədoğlu. 1982. Birinci Yasamal ev 114. 145 səhəmə var. Tamam. Sən bilirsən ki, idarə heyətinin sədri iclasa rəhbərlik edə bilməz. Bilirsən? Bilirsən oğlum. Yox, 20 mənə baba ilahiyyətin sədri. Yox, yox. Həmin adam aparır, bir şey adam görsün. Burada, yox, yox. Burada sənin fəaliyyətin müzakirədir, iclasda. Başa düşürsən, bu fərqli şeylər. Sənin fəaliyyətin, sənin hesabatın müzakirədir. Fəaliyyətin hesabatını verdi də. Nə baxmıyor? İndi, gəlmiyor sizlə. Sən kəndin ki, deyək ki, tamam. Deməli... Mayasının yerini deməli, bax, mən baş prokurora gedirəm, deyək ki,
Bir daha bildirirəm ki, və burada Avtoqaraz dosyeci deyilən yerdə harda ki mənim 30% səhmim var. Nə buranın idarə edilməsində, nə buranın gəlirlərinin müəyyən olunmasında, digər 110 səhmdarla bərabər mənim iştirakım məhdudlaşdırılıb. Və mən tələb olunan sənədləri, hansı ki burada almalı idi iclasın zamanı, və onları mənə təqdim etmirlər. Və beləliklə bir daha sübut olunur ki, buradakı iclasların hamısı kağız üzərindədir. Bir nəfərin təsir altına düşüblər. Ədalət Bağırov cinayət törətməkdə davam edir. Və buradan da qaçıb gedib. Ümumiyyətlə, iclasda neçə pay iştirak edib, məlum? Və də sədir kimi siz bilirsiniz, nə qədər adam iştirak edir burada? Neçə nəfər iştirak edir? 4, 5, ədalət 6. 6 nəfər iştirak edir. Ümumi payçı nə qədərdir? 110 nəfər səhmdar var təqribən. 110 nəfərdən 6 nəfər iştirak edir. 6 nəfər bu heç 1%. Yox, yox. Bunlar təbii ki, o başqa şeylərdir. 6%. Mən sizə izah edirəm. Bax, nizamlarımızda. Bax, yenə deyirəm ki, bax, səni təyin edilmək üçün müşahidə şurası müdürlərinin, digərlərinin sən də işini götürürsən. Bax, nə ədaləti, nə mənim tək başına İdarə heyətinin üzvlərini, müşahidə şurasının üzvlərini və təftiş komissiyasının üzvlərini təyin etmək ixtiyarımız yoxdur. O 60%-dən ancaq ümumi məsələlərlə bağlı səs vermədə, onun sözü keçə bilər, onun səsi keçə bilər. O da hansı məsələlərdir? O, bu yolu asfaltlayaqmı, bura pul artıraqmı, plankəsin maaşını artıraqmı? O da birgə olaraq məsləhətləşmək. Başa düşürsün bunu? Bax, mən sizə izah edin, də? Belə bir genə 100 almalı, də? 100 almanın 61-i ona məxsusdur, 30-u mənə, 110 nəfər də o digər adı, 8-də. Bax, bu adamlar hamısı, ona müvafiq də buradan gəlir əldə edilməlidir. Tək başqa bir adam oranı halsa sefini 6000-ə verib 600 manat təsir edib kifayət xanıma 600 manat yazdırmamalıdır. Vergidən yayınmalıdır bu, dövlətdən ziyan vurmaqdır, plus səhəmdara ziyan vurmaqdır, bir də sizə. Sən açıq başla, nağınla, o pulu onu verdiyi puldan da çox pul qazana bilərsən. O cümlədən kifayət qarında, xərcəxan. Siz niyə, bax, bir adamın təsir altına düşüb, bu qanunsuzluqlar eləyirsiniz. Mən o maraqlıdır. Nə qədər eləyəcəksiniz ki, bunu? Nə qədər eləyəcəksiniz? Yəni, bir yerdə dələləcəksiniz də. Bir yerdə sizin qabaqlıqlar... Əyə, düzgün döz, düzgün döz, düzgün döz, düzgün döz, düzgün döz, düzgün döz, biz şərikik, 100 nəfər, ayçın olur, 3 nəfər, 5 nəfər, kimsə. Bir şərik otururuq və deyirik ki, biz məsləhət edilədik, Üzeyir bəy bizim olsun sədrimizdir. O da söz verir. Mən səs verməsəm, sizə ikimiz razılıq verməliyik də. Başa düşdünüz mü? Mən mahiyyət ondan ibarət, o tək başına qoya bilməm. Səhmdar cəmiyyətin mahiyyəti budur. Və sən də nə onun təsir altına düşməlisən, nə mənim. O da kənardan durmalıdır, mən də kənardan durmalıyım. Siz müşahidə edilərdir. O müşahidə şurasında ola bilər. Mən ola bilərəm. Əslində, mahiyyət itibarilə çox səhəm olan müşahidə şurasında olur. Yəni, bu, idarə heyətinin üstündə olan qurumdur. Və bu, biz müşahidə şurası olaraq sənə ildə 4 dəfə, hər rübdə sənin hesabatını dinləməm. Sən nəyə müəssisəni yaxşı işlətməmişsən və yaxud yaxşı işlətmişsən və yaxud başqa? Və bunu biz müzakirə edək. Bir mutlaqdır, mən başqa sözü, gələmi sözü var. Axı, gəl Aydın Xudurov rəhmətli onunla dava edirdi, iclası pozorudu gedirdi. O birisinə gəlirik, belə saxtalaşdırır, görür, mən nə qədər adamla, adam haqqı səviyyəsi bu deyil. Və adam o kör körana, o körə kətdən çıxmış bir adam, fərqi yoxdur, hamımız kətdən çıxmışıq. Ancaq bunun yanaşması o kətdən çıxmış adamın kimidir. Sanki bu, Nazim Bəlum kimi, geçsin şikayət edəsin, şikayət edə deyilir. Yusif İldirimzadə buradan pul alırdı həmişə, ondan alırdı, sizdən qararınız yoxdur. Rüşvət alırdı və o cinayət işlərini örtbastır edirdi. Yusif İldirimzadə getdi, onun yerinə başqası gəldi. İndi biz onu dirəmişik ki, qanun, qardaşım, burada mənimsəmələr var. Yəni, mənimsəmədə bu adamlar iştirak edilməmdir. Yəni, bunları məcbur edirlər, yazın. Kifayət qanun, sabah, bürsü gün, hansı bir yaxın günlərdə müstəqil audit gələcək. Fikirləşməyin ki, sizin yazdığınız ancaq onu yoxdur. Təbii ki, qanunvericiliyə uyğun olaraq bütün hər şeyi araşdıracaqlar. Və
təkrar edirəm, mən də nümayəndə təyin edilmişəm. Hər şeyə nəzarət edəcək, hər şeyə baxacaq, necə kədərlər, onu da gedə qulaqları var. Mən sizi sonuncu dəfə xəbərdarlıq edirəm. Sonuncu dəfə. Haqqın tərəfinə keçirəm, yəni nə mənimdə haqqı? Qanunla işləyəm. Bax, sonda kimin əlindən cinayət edilmiş olsa da belə, məsuliyyət yenə həmin şəxsdə qalır. O deyəcək ki, mən sənə belə göstəriş verməmişəm ki, belə hadisələr çox olur. Nazirlər də tutulanda, aşağı səviyyəli adamlar da tutulanda, indi bax, o MTN işi dizdə gəlir, baxırlar, rüşvət alıb filan. Bunların hamısı qanunsuzdur. Səhəmdar cəmiyyət 110 nəfər, illərlə burada canlı qanunu qoymuş insanlar, burada şoför edirlər, sürücü edirlər. Onların maşınlarını hətta belə özlərinə baha qiymətə satıblar. Hazır rəsmiyyətdə 150 manat, 110 manat göstəriblər. Demişəm, qanunsuzdur, qanunsuzdur. Bu adamlar burada uzun müddət işləyiblər. Rəhmətə gedənləri gelir çox bu. Digərləri varisləri qalır. Mən də demək istəyirəm ki, qardaşım, gətir burada nə qədər pul yığılırsa, düzgün hesaba tapar. O adamları nə düşürsə onların ailələrinə göndər. Bu əgər, əgər bu şəriətdən qanmırsa, bu adam əgər hüquqdan qanmırsa, bu adam heç nə, bu yoldaşlığı qəbul edilmirsə, bu adamla nə cür danışmaq istəyər? O adam sizi bu vəziyyətə salıb məcbur edir. Bu gün də biz gəldik, şahid olduq ki, burada həmişə belə olub. Adam da müəssisənin yerini zəbt edib özünə qanunsuz ev tikib. Digərlərinə verib, burada hərçmərçilik dindiyə qədər baş verənlər hamız gözünüzün qabağında olur. Nə olsun, zəlzələdən bərbədən üç əmi oğlu gəliblər, sahib olublar, o Hacı Vəlidən alıblar. Nəticə itibarilə bu adam da birinin adına keçib, indiyə qədər də bütün nəsilləri bir-birinə düşməndilər. Yəni, halallıq yoxdur kökündə. Təkrar edirəm, siz hara qədər gitsəniz? Bax, deyirsən, axsaqqalın neçə yaşın var? Və təbii ki, axsaqqalın, mən sənin şəxsinə qarşı heç bir əstafurla, heç bir şey olmadılar. Mən hər bir Azərbaycan vətəndaşıdır, hörmətlə, izzətini qanışıladım. Bax, o rahibə də, o elmara da eyni sözləri demişdim. Gəlmişdim adamları, gətirmişdim, demişdim ki, siz düzgün işləyin. Siz düzgün işləməyinizə görə, əgər o sənə təsir edilərsə, mən varam arxanda. Səhəmdar cəmiyyət də düzgünlük tələb edir, ax səhəmdar. Bax, 61%-dir, onun halalı olsun, 61%-dir, nə düşür ki, düşün. Zəlzəldən bəlbəldən onundur. Ancaq məyəm 30%-i niyə uğurmuyor? Digərləri sizin o 1%-inizi nə uğurur? Kiməsə 200 manat verir, kiməsə 50 manat verir, neyir? O kənar sərdarlara, kimsə ki, həyatsızlıq edir, onlara verir. Deməli, bu dərəbəylikdir belə. Bu nədir? Bax, sən axsaqqal kimdir, heç idarə həyatını qoydum kənar. Mən deyirəm, sən iş... Mən əmin olacağım ki, 10 ildə idarə heyətinin sədri olun, mənə heç bir problem yox. Düzgünlük olaraq gəlir. Bax, bütün dünyada, bütün böyük müəssisələr, Mercedes-Benz-dən tutmuş, General Motors-a qədər, bütün hamısı, bax, səhəmdar cəmiyyətdir, Gazprom, nəbim Azərbaycanın müxtəlif şirkətləri. Bu hərənin öz payı var. O payına görə də şəffaf idarə olunur, gəlir, çıxar, hamısı bilinir və böldür insanlar arasında. İnsanın 61%-i var, 61%-ini alsın. Sən necə qəbul edirsən ki, sənin xəbərin onu var. O xalça çəkindən bu qədər alır, yazır kifayət xanımın sənədində 600 manat. Sən onu vicdanı qəbul edir, sən mənim evladımın haqqına gelirsən. Sən mənim, mən o pulu gelirəm, nə tür qazanmışam, pulu uğramamışam sən. Mən o pulu zəhmətimlə qazanmışam, biznes illərlə qazanmışam, vergisini ödəyərək qazanmışam. Yəni, onlar aldığı ildən, 2003-dən, bir il sonra mən almışam, bu 30%-ni, iki dəfə onlardan artıq pul ödəmişəm. Dövlətin hər rəcindən 120 min dollar pul ödəmişəm. Onda bir üç otaqlı evin qiyməti 12 min dollar idi. Sən indi bunu necə qəbul edirsən ki, bax, sən idarə heyətini sənirsən, sənin əlinlə bu oğurluq olunur. Sən, bax, vicdanı necə, get yaz. Yox, mən almamışam, onda başlasın. Yox. Hə, onda o olub da. İndi üç ildir sən düzgün işləyirsən də. Bax, şimdən, mən bunu özümüz üçün... Onun sualını... Tamam. Onun sualını... Bir dəqiq, mən müsəl deyim ona sonra. Hörmətli qonaqlar. Bax, mən idarə heyətinin sədri olaraq 2019-cu illik hesabatda bütün oğurlanan pulları
arendanın gizlədilməsini hamısını aşkarladım. Və o söhbətimə görə, protokola da qol çəkməmişəm bugünə qədər 3 ildir. Ona görə məni qovdular işte. Siz bana razı verin. Yalan söhbət deyil. Heç bir orada hələ nəcəli 12 ay işləyib, 2 ay keçəndə mən yazıram ki, bu şeydir, düz dövürüm. 12 ay bütün vedonslara, bütün hər bir sənədə qol çəkirəm. 2 ay iclasa, yaxın iclasa verəm ki, ben bunu eylemem. Protokola bu kim kosu? Ben sen, sen de sen. Yalancı mı atar? Sen de. Sen de. Olay yok. Niye diyorsun? Rahim. Ne diyorsun? Rahim. Yalan benim ne yapamam ne? İrem Rahim. Şey, yaşma yaraşma bilim değil. Niye? Sen yaşma yaraşma ben bilmiyorum. Bak bu cemaat değilsin. Eğer sen değilim. Söğü söyleme. Yok sen değilim. Ben de etkime var ama yok mu sen? Ben ne diyeyim söğü söyleme. Çok niye sen ben bilmiyorum? İrem söğü söyleme. Deyilən ki, mən protokola qol çəkməmişəm, verdiyim hesabata görə. Bu kişi də mənim katibim o. İndi görürsünüz gözünüzün qabağında. Hər şey belədir. Bağdar eləyirlər cəmat. Onu düzgünlüyü eləyəndə də axırbəti belə olur. Çıxardıq, onlar istədilər. Nazım bəy, payçı kimi indiyə nə qədər, bax bu müəssisədən, hansısa bir dividend əldə eləmişsiniz? Yox, indiyə qədər 2004-cü ildə buranın hərraşdan 30%-ni almışam. 2005-də birinci iclasımız oldu bu yığınca. Bu yığıncaqda iştirak edənlərin bir daha bunlar köhnə səhmdarlar da burada var. Orada da mən dəvət eləmişəm ki, təftiş komissiyası rəyini versin. İndiyə qədər nə olub, nə olmayıb. Mən audit yoxlatması aparmışam və müəyyən olub ki, nə qədər maşın var, nə qədər mexanizm var, nə qədər əsas vəsaitlər var, nə qədər arendator. Audit rəyindən sonra mən çağırmışam əsas səhmdarı. Onun əmsi oğlu Aydın Xıdırov onunla bərabər və bunlar əmi oğulları bir-birindən uzun müddət münaqişədə olduğuna görə çalışmışam onları barışdıram. Və nəticə nə olub? Burada köhnə işçilər də bilirlər. Bunların mübahisəsi çox uzun çəkdiyinə görə mən bu işdən həmin ilin payızında deputat seçildiyimə görə heç bura gəlib getməmişəm. Yəni nümayəndə təyin edilmişəm. İdarə heyətinin üzvüydüm, onda idarə heyətinin üzvündən çıkmışam, yəni qanunvericilik ona icazə vermir. Və biz 2010-a qədər burada demək olar ki, Ədalət Bağırovun dediyi kimi burada gəlir olmayıb, belə demək olar ki, sonu verdiyi məlumata görə və bölməyə də heç nə olmayıb. Sonradan məlum olur ki, burada gəlirlər gizlənilir və mən audit yoxlatdırması aparmışam. Təəssüf edirəm ki, Azərbaycanda indiyə qədər mövcud olan bəzi hüquq mühafizə orqanlarının konkret olaraq Xətai rayon prokuroru olmuş Yusif İldirimzadə hər il öz mənfəətini götürdüyünə görə dırnaqarası mənfəətini hüquq verici sənədlərin saxtalaşdırması ilə bağlı, mənim sənədlərim mənlə bağlı bizim verdiyimiz şikayətləri göz ardı edilib, yubadı, illər boyu. Hətta burada 2014-cü ildə xuliqanlıq ilə bağlı cinayət işi açılıb, həmin əmoğulların arasında olan problem. Onu da yubadıb 5 il sonra kütəməllik edir. Yəni bu, nəyinsə maddiyyətin qarşılığında. İndi, indiyə qədər 1 sent belə dividend almamışam və təbii ki, Azərbaycan Respublikasının qanunlarına uyğun olaraq mən ancaq hüquq müstəvidə mübarizə aparıram və hüquq müstəvisində də mübarizə aparmağımı davam edirəm. Biz qərara almışıq ki, səhmdarların və müxtəlif şəxslərin, burada maraqlı olan şəxslərin, səhmdarların bəziləri rəhmətə getdiyinə görə maraqlı olan onların ailə üzvləridir. Biz qərar vermişik ki, mənim Kamran Əliyevlə baş prokurorun görüşümdən sonra, qəbul olduğumdan sonra bu ərizələr doğrudan da sona qədər düzgün araşdırılmasa, biz baş prokurorluğun önündə piket keçirəcəyik səhmdarların və onların ailə üzvlərindən birgə və sonra da Prezident Administrasiyasının önündə belə bir piket təşkil eləmə fikrimiz var. Çünki 12 il kifayət qədər böyük bir vaxtdır ki, mənim bu şikayətlərim tam araşdırılır. Ona görə Azərbaycanda da belə şəriklik mədəniyyəti, belə tırnaqarası mədəniyyətsiz olanda Azərbaycana da indi sizə qoyulmur, insanlar maraqlı olmur və buradakı hüquq mühafizə orqanları, mülkiyyət hüquqlarının pozulması ilə bağlı addımlar atmır. Kimisə maraqlı xatirinə, kimisə xırda o maddiyyətinin təmini xatirinə elə uzun-uzun yubanır və arada da düşmənçilik olur. Və Azərbaycanda məhkəmlər oradan
proseslərin əksəriyyəti bax belə qanunsuzluqlardan əmələ gəlir və nəticə itibarilə bir il bundan qabaq da təqribən oğullarından biri hansı ki mübahisəli idilər, o rəhmətə getdi. Yəni münaqişə bir ailəni, bir qohum əqrəbə, əmoğulları bir-birinə qardaşı qardaşa düşməlidir. Yəni bu burada belə. Ona görə də təbii ki qanun işləməlidir. Heç kəsə güzəşt olunmamalıdır və hər kəs cavabdehliyini daşımalıdır. Ümid edirəm ki mənim daha sərt addım atmağa bundan sonra Kamran Əliyev başda olmaqla baş prokurorun işçiləri imkan verməyəcəklər. Yəni daha doğrusu bu işi ədalətlə araşdıracaqlar və qərar qəbul olunacaq. Təşəkkür edirəm. Sağ olun. İndi qutardınız mı? Sizin hə bir dəqiqə. Zat çölə bir dənə şeydir. Şeylər abiqlər zat da çəkə bilərsiniz. Hörmətli izləyicilər, hazırda biz Az Grant az açıq bir səhmdar cəmiyyətinin həyətindəyik və bu gün burada səhmdarlar arasında iclas keçirilməli idi və balans məlum olmalı idi. Lakin biz deməli 3 dəqiqə sonra, yəni 11-də başlayan iclasa 3 dəqiqə geçsək də gəldik, gördük ki, artıq iclas falan yoxdur və hansısa bir qərar qəbul edilib edilməyib, onu da göstərmədilər və hazırda gördüyümüz kimi bu ərazidə yerləşən obyektləri və texnikaları arendaya versələr də həmən məssənin 30% payçısı olan Nazim Bəydəmirli hələ bugünə qədər 12 ildir payçı olduğu, bax bu səhmdar cəmiyyətdən hər hansı bir dividend əldə etmədiyini bildirdi. Biz dediyinizə görə hər birinizə təşəkkür edirik. Bizləməyə davam edin. Ən son məlumatları bizdən ala bilərsiniz. Bəyəni və paylaşmağı unutmayın.